Bu günlərim iki rəy əsasında, biri Ağay Sistani'nin rəy əsasında ki, sabahlarım Zilhiccə ayının biridir. Digər müştəhidlərimizdən də ki, bu günlərim Zilhiccə ayının biridir. Yəni bir gün həmişə olduğu kimi, bunun da məsələsini demişik ki, Ağay Sistani ayı gözlə görməyə qəbul edir və o birisi müştəhidlərimiz isə elektron vasitə ya rəsədxana ilə filanla görməyi qəbul edirlər. Bizim üçün də fərqi yoxdur. Yəni kim hansı müştəhidə təqlid edir, onu ilə ayın axırı ya biri qəbul edir. Yəni bu günlərim həm ayın axırı ya ayın əvvəli olması, bir tövsiyə olunan məsələlər var ki, hər kəs eləyə bilər, o Peyğəmbər əleyhissalamın buyurduqlarına əməl eləsin. Ayın axırında oruç tutmaq müstəhəbbidir, sədəqə vermək həmçinin və əzəmətli bir ayda gəlir, ya da ola bilsin ki, ayın elə biridir. Bugünkü günündə əzəməti var ki, Zilhiccə ayı İslam aləminin axırıncı ayıdır və ayın gəlişi bir bayramdır. Həmçinin oruç tutmaq istəyən oruç tuta bilər, valideyn görüşünə getmək və bu kimi silə-i rəhm eləməklər Allahın yanında əzəmətli əməllərdəndir. O cümlədən rəvayətlərdə də qeyd olunub, Həzrət İbrahim əleyhissalamın bu gün həm də doğum günüdür. Ondan əlavə bu günlərin bilirsiniz ki, Əmiril Möminin Əli əleyhissalamla xanım Fatimə Zəhra əleyhissalamın izdivac günüdür, yəni həyat quran günüdür. Biz bununla həm Həzrət Peyğəmbər əleyhissalamın özünə, həm o Əmiril Möminin və xanım Fatimə Zəhra əleyhissalama, bütün imamlara, imam-ı zamana və bütün möminlərə mübarək olsun deyirik və göz aydınlıq veririk və Allah'ın veririk bu əzəmətli günə ki, neçə əməllər ki, onların hamısı əzəmətli bir-birindən, biri də Peyğəmbər əleyhissalamın Əhl-i Beytin şad günü, yəni imamlarımızın, atasının, anasının izdivac günü, toy günü. Allah bizə dünya, ahirətdə onların həm şəfaətin, həm ziyarətin nəsib eləsin inşallah və bugünkü gündə toy eləmək özü müstəhəbbidir. Həmçinin bugünkü gündə bu 28 may bayram ki keçibdir. Yəni bu da bizim xalqımızın bir istiqlal, müstəqillik, ondan sonra illər boyu çalışıb mübarizə apardıqda və əldə elədiyi bir gündür ki, bunlar hamısı maşallah düşüb üstbəüst. Yəni həm siyasi baxımdan, həm dini baxımdan, həm xalqımızdan, həm möminlərin hamısının bu günlərim demək olar ki, bütün sahələri götürsüz. Hətta İbrahim əleyhissalamın doğunu ki, bütün qeyri-İslam, yəni həm Yahudilər İbrahim əleyhissalamı qəbul edir, həm Xristiyanlar qəbul edir İbrahim əleyhissalama. Baxırsan ki, bu günlərin bütün dünya bəşəriyyətinin, ələxüsus bizim və möminlərin gözəl bir günüdür, gözəl bir bayram günüdür ki, bugünkü gündə çalışın, yaxınlarınıza bir hədiyyə alın. Amma bizimkilər görsən ki, belə deyək də, indiki müasirlikdən də bir iki dənə deyək, Valentin günü, eşitmişsiniz də, Valentin günü, bəli, bizim gənclərimiz gedirlər, ən çox dükanlarda Valentin günündə daha çox gül satılıbdır. Allah bazarların yaxşı eləsin, amma gənclərimiz bilməlidir ki, Valentin günü əgər Parisdə yaşasan, nə bilim, Xristiyan olsan, yeri var ki, bu günlərim get öz sevgili bir tək sevgili məsələsi deyil, elə həyat yoldaşı var, bir gül alıver. Bizə 70 il buna oxşar bir bayramı elətdirdilər, başımızı allatdılar. İndi əziz gənclərimiz və balalarımıza da deyirəm ki, sizin də başınızı allatmasınlar. Biz Lelinin o həyat yoldaşı ki var idi, Krupskaya, onun anadan olan günü eləmişdik bir bayram, bir nə bilim, hədiyyələr alıb verirdik, falan edirdik. 70 il tamam oldu, Krupskada yaddan çıxdı. Gördük ki, bunlar 70 ildir bizim başımızı yastığa qoyublar, bizi alladıblar. İndi də mən gənclərə deyirəm ki, başınızı aldatmasınlar Valentin nə bilim, nə ilə. Bu günlərin Peyğəmbərin həm qızı, həm imamların anasının gəlin köçən günüdür. Siz də gedin öz, əsas mən bunu elə hər ikisinə deyirəm, xanımlarımız həm öz həyat yoldaşına təbrik eləsin, həm də kişilər öz xanımlarına bir hədiyyə
hədiyyə alıb versin və bir-birinə təbrik desin, bu günü yaddan çıxartmasın. Vallahi bu günü yaddan çıxartmayanı Allah yaddan çıxartmayacaq. Bir dua var. O dua təxminən mənim yadımda olan, mən bunu demişəm sizə, bir neçə gün bundan qabaq oxunan dualardan idi. İmamlarımız dua edirlər ki, ilahi, özün məfatihdə də var, ilahi, bizi can verən halda, dünyamızı dəyişən halda, qəbrə qoyulan halda, üstümüzə torpaq tökülən halda və bədənlərimiz çürüyüb tək qaldığımız halda, ilahi, bizi unutma. Duanın özü də bu. Yəni nə deməkdir bu? Bəyəm Allah bizi unudandır ki, bəyəm biz bunu dua edirik. Sən yəni demək istəyirsən ki, ilahi, mənim bütün varlığım, ölümüm, diriliyim, necə ki Quranda peyğəmbərlər haqqında gəlib, İsa aleyhissalam da deyir, ilahi, salam olsun mənim doğulan günümə, salam olsun mənim dünyadan köçən günümə. Yəni Allahdan istəyirsən ki, ilahi, sən məni yaddan çıxardan deyilsən, sən məni unudan deyilsən, həyatda da, öləndə də, can verəndə də. Yəni ilahi, mənə öz rəhmətvi şamil eləginən. Bax, bu günü də həmin o günlərdəndir ki, ilahi, bugün ən əzəmətli günlərdən biridir ki, öz rəhmətvi bizə şamil eləginən. Öz bərəkətvi, öz neymətvi, xoşbəxtlivi, həyatın, səadətin bizim gənclərə, ilahi, o gənclər ki, sənə üst tutarlar, o gənclər ki, gələrlər sənin, necə deyərlər, evində, beytində nikah oxudarlar və xoşbəxtlik arzulayarlar. İlahi, sən öz bütün varlığına olan rəhmət və səadəti onların üstünə nazil eləginən. Və bu şeylərdən nəticə də çıxartmaq olar ki, bu əziz gündə, belə gündə gənclərimiz yaxşı olar ki, getsinlər o şəhidlərin məzarlarını ziyarət eləsinlər. Şəhid yəni nə? Yəni Məşhəd. Məşhəd biliyorsun İmam Rıza aleyhissalam. Amma Məşhəd elə şəhidliyin də məzarının üstün şəhid deyə bilərsən, Məşhəd də deyə bilərsən. Yəni Məşhəd ərəb dilində şəhidin dəfn olunduğu yer. Yəni belə günlərdə adət eləyək, öz balamız, gənclərimiz getsinlər, şəhidləri unutmasınlar, onların məzarının üstündə dua eləsin. Çünki onlar olmasaydı biz olmazdıq ki. Onların şəhadəti bizi yaşadı, bizim dövlətimizi, müstəqilliyimizi əldə eləyib. İmam Hüseyin olmasaydı İslam qalardı, yox, ad qalardı. İmam Hüseynin qanı, yəni bugünkü izdivac olunan şəxslərin dünyaya gələn evlatlarının qanı İslamı diriltdi. Biz də o şəhidlərimizin bugünkü günü yad eləməklə, onları yada salmaqla, onların ailələrini yada salmaqla biz eləyə bilərik ki, öz müstəqilliyimizi qoruyaq, öz azadlığımızı qoruyaq. Odur ki, bugünkü günü yaddan çıxartmayaq, əziz evdə olanlarımıza gedək, bunu deyək. Mən bir tövsiyə edirəm ki, buradan ki getdiniz evə, evdəkiləri, əzizləri, balaları bu şeyləri yada salın, onların fikrində bu şeylər oyansın və bu günü yadlarından çıxartmasınlar. Allah'a and verir Peyğəmbərə, Ali Peyğəmbərə və hətta o hədis ki, İmam Sadi Aleyhisselam nə buyurur? Buyurur ki, and olsun Allah'a. Bilirsiniz ki, imamlar and içməzlər. Amma and içəndə onun fəziləti, onun mühümlüyün irəli sürür. Ki, and olsun Allah'a ki, nənəm Zəhra, Allah ki, onu xilqətdə yarattı. Əgər Əli olmasaydı, qiyamət gününə qədər ona layiq şəxs olmazdır. Görün, nə qədər bunu Peyğəmbər də eyni bu hədisi söyləyib ki, ey qızım Zəhra, Əli olmasaydı sənə tay bir insan olmazdır. Yəni, bu əzəmətli iki şəxsin bugünkü gündə izdivacı nədir? Bizim üçün örnəkdir ki, bu günlərin biz özümüz həm əqidəmizlə, həm əməlimizlə gərək bunu həm Allahdan istəyək, həm dua eləyək, həm də əzizlərimizə bunu başa salaq. Allah and verir Peyğəmbər, Ali Peyğəmbər xatirinə bugünkü bayramı bizə axırıncı bayram eləməsin və bizim gənclərimizi, bizim əzizlərimizi xoşbəxt və səadətmənd qərar versin. Əziz şəhidlərimizi Əhl-i Beytdən, Mövla-i Müttəqiyyəndən, xanım
Fatimə Zəhra əleyhissalama qonaq qərar versin və Peyğəmbər, ali Peyğəmbər xatirinə o əziz, canlı şəhidlərimiz ki var, qazilərimiz, onlara xeyirli, bərəkətli, itaətkar ömür bəxş eləsin və o şəxslər ki, xalqımız üçün, dinimiz üçün, qeyrətimiz, namusumuz üçün çalışarlar, özlərinin sözləri ilə, yazıları ilə, maddi, mənəvi, onların dünya axirətin abad, nurani eləsin inşallah və o şəxslər ki, əksinədirlər, düşməndirlər, istəyərlər ki, İslamı aradan aparsınlar, istəyərlər namus, qeyrəti aradan aparsınlar, ilahi. Onları əvvəla sən hidayət eləyənsən, onları əvvəla hidayət eləyən. Əgər yox, hidayət olan şəxs deyirlərsə, onların öz zülümlərin, öz fəsadların, möminlərə elədikləri zülümləri, müsəlmanlar ölkəsinə elədikləri zülümləri, odları onların öz əziz və havayadarlarının başlarına tökünən